Məcid Mərdanov küçəsində evimizi satmaq istəyirik. Buyurun. Xoş gəlmişsiniz. Sağ ol. Bura biraz yağlanmaq lazımdır. Bunu niyə satırsan? Xeyir iş var. Bu xeyir işini mətəhə satılır. Xeyirli olsun. Buyurun. Neçə sotka? 5 sotkadan biraz... Burada həyat bacasını göstərim. Ha, bura ayrıblar. Bura evi gedir. Fikir verirsən də, burada meyvə ağaçlarımız var. Ha, meyvələr yerində. Pəncərə baxmır da, yoxdur. Yox, evin bu tərəfindən bax. Əsl qəbələ evi bəlli olur. Bax, şeyin, adı, o işləmələrinə bax o pəncərə. Bizə bax o pəncərdən lazımdır. Sən deyə-deyə bütün proyekti deyirsən, bu pəncərədən, onun qapıdan lazımdır deyə-deyə. Bütün proyekti deyəsən, qapını bağlayın. Bunlardan iki dənə bələ götürəm. Həyətdə ayaq yolu sanitar qovşağı tuvalet var. Gəl evə. Cavalan hara qoy. Həmçə xeyr işlərə gələk. Sağ ol. Həyət, gürdüyük var. Bir dənə belə yer görürəm oturmağa, bu nə otağıdır, yəqin üç otaq olar. Hə, bura bağlıdır. Sox, bura heç, burda... bu nə otağıdır, bir dənə baxan. Hamam. Sanitar otağıdır. Ayrı-ayrı. Hə, elə bu... Belə ümumi götürsəz bəs eləyir. Sonra, qalxıb ikinci mərtəbəyə məlim. Buyurun, siz ön tərəfdən qalxın. Mənə cibim doldu. Şey... İkinci mərtəbədə mətbəx. İkinci mərtəbədə... Mətbəx. Bir dənə bu qapının bu işləmələrinə bax. Bunu kimsə əriməyib, belə şeylə yonu bey. Üstündə işləyib. Heyət şeylər mələzətləyir. Aa, burada bir pəncərəyə bax. Həyətə baxır. O pəncərə qomşunun narı, neynir? Bu peçqamız, qazla. Gör, yandırıb, burada hələ bir ki, internetə qoşulub. Bələ yatır. İş yox, gül yox, rəyəm yeri. Aynə bəndə bax. Mələ. O tərəfdə də otaqlar var idi. Burada bir dənə bələ. Şabalıt, şabalıt, şabalıt taxtası. Əncə yataq otağı, sonra gəl. Bu da yenə əncə yataq otağı. Bu evin hər yerində şabalıt qol işləmələri var, deyil, mən bitər olur. Bura bax, şeyə bax. Karnizlər, qapılar. Bələsi, ədə bu, ə, bura bax. Şəki xan saraydı. Bu qapılar daha yoxdur. Yox, düzəldən də yox. Bir-bir belə şeydir. Yox, düzəldən də yoxdur da. Buna bax, məsəl üçün, bu qapıya. Bu da işdir. İşdir, işləmədir. Ha, o tərəfə gedək. Burada da bir qapı var. Demo orada var. Otaqdan otağa keçsin, bilmiyorum. Ha, oradan. Bu, bunun özü hələ 100 min lirə. Bu evi 100 minə niyə verirlər? Bunlar qalır, ey. Bunlar qalır. Bana satırdı mı? Bunun konseptə bax. Hələ burada dayan, tamamla. 100 min lirə. Burada tamamla. 100 min. Nədir 100 min? 5 sotda. 5 sotkada bu mərtəbə, 2 mərtəbəli ev. Məcid Mərdanov küçəsi. Məcid Mərdanov. Yaxında nə var? Bütün məktəblər. Yaxında da cavr. Salim məktəb, Rus məktəbi. Nə bilim, Bərəkət Ticaret Mərkəzi. Çıxdın, sağa döndün, Bərəkət Ticaret Mərkəzi.
Başa bu küçə Tarqov. Saliton. Saliton, Maliton, Kontak, Homo. Hamısı buradadır. İcra hakimiyyəti, hamısı buradadır. Yaxşı. İnşallah bir gün hamının Qəbələdə evi olar, amma Qəbələ balacadır. Kim qabağa düşsə tez. Birinci olacaq. Sağollaşın olsun.